Koronavirusa qarşı vurulan vaksinlərin sayı 1 milyon ötdü. Ölkədə vaksinasiya hazırda tibb məntəqələri ilə yanaşı, səyyar şəkildə aparılır. Belə ki, növbəti səyyar xidmət zamanı ölkənin iri şirkətlərindən olan Bravo supermarketlər şəbəkəsinin 250-yə yaxın əməkdaşı peyvənd dolundu. Qeyd edək ki, vaksinasiya olunacaq hər bir əməkdaş öncə müayinədən keçir. Onların təzyiqi, temperaturu və digər sağlamlıq imkanları yoxlanılır. Daha sonra isə peyvənd olunurlar. Vaksinasiyada iştirak edən əməkdaşlar könüllü olaraq prosesə qoşulublar. Mən bu gün Bravo supermarketlər şəbəkəsində vaksinasiya prosesinin keçirilməsinə görə çox şadam. Bu Azərbaycanda COVID-19-ə əleyhinə mübarizədə olduqca vacib bir addımdır. Biz insanları, o cümlədən öz müştərilərimizi qoruduğumuzdan əmin olmaq istəyirik. Sizin də bildiyiniz kimi koronavirus ölkə və əhali üzərində olduqca böyük təsirə malikdir. Məs buna görə insanların təhlükədən uzaq olduğuna əmin olmaq istəyirik. Xatırladaq ki, vaksinləmə strategiyasına uyğun olaraq hazırda 40 yaşdan yuxarı şəxslər vaksinasiya olunur.